Bah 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 bah. Oğuldara kəndi. Oğuldara kəndinin altından axan Həkəri çayının mənbəyinin biri bax buradan başlayır. Biz Məmmədalının evinin altında çox çətinliklə yenmişik bura çaya. Siz Allah baxın bu gözəlliyə. Hava quraqlıqdır deyə çay bir qədər azalıb amma gözəlliyini qoruyub saxlayır. Elə deyilmi uşaqlar? Görün nə qədər gözəldir. Ha burada. Baxın siz buna. Baxın bu gözəlliyə. Bəli, Laçın rayonu Oğuldara kəndi. Həkəri çayının bir qolu buradan başlayır. Və biz bax bu da qaldırğandır. İndi mən buradan çalışıb biraz yuxarı çıxmaq istəyirəm. Hə. Bəh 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 bəh. Şükür sənə yaradana. Bəli. Bax. Oğuldərə kəndinin gözəlliyinin bir hissəsi də bu çaydadır. Bir hissəsi də bax bu əzəmətli qayalardadır. Budur. Bax Oğuldərə kəndi bu çayın bu qayaların üstündə yerləşir. Bax belə. Çox gözəl mənzərəli bir yerdir. Dünyada tay bərabəri, misli bərabəri olmayan bir yer.